Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yeni il gələr gəlməz artıq bəzi məhsullarda qiymət artımı müşahidə olunmağa başlayıb. Bir neçə gün əvvəl vətəndaşlar unun bahalaşması ilə bağlı sosial şəbəkələrdə şikayətlər bildiriblər. Hətta çörəyin də qiymətinin artdığını deyənlər var. Bəs unun bahalaşması çörəyin qiymətinə necə təsir edəcək? Məsələ ilə bağlı son xəbər Azınur Çörək Zavodunun rəhbəri Söhrab Cabbarov açıqlama verib. O çörəyin qiymətinin artmasını təsdiqləyərək bildirib ki, çörəyin qiyməti sabahdan 0.65 AZN olacaq, bizdə indiyə də qiymət artımı olmamışdı. Lakin sabahdan Nur çörəyi artıq dövlət tərəfindən tənzimlənən bir qiymətə satılacaq. Bugünə qədər 0.50 AZN olan çörək yanvar ayının 6-sından 0.65 AZN satılacaq. Bazarda qiymət 40% artıb. Zavodlar tərəfindən müəyyən güzəştlər olunduğu üçün biz 40 deyil 30% əlavə edəcəyik.